İnnəl Hüseyn misbahul huda və səfinətün nəcə. Allah da öz ərşini bu cümlə ilə bəzib. Həqiqətən Hüseyn hidayət çırağı və nicat gəmisidir. Biz elə bir zamanda yaşayırıq ki, saxta süni ehtiyaclar yaradılır insanlar üçün. Bu çox mühüm məsələdir. İnsanlara bəzi ehtiyaclar təlqin edilir. İnsan elə zənn edir ki, buna ehtiyaclıdır. Yalançı ehtiyaclarla insan əhatə olunur. İstehlakçı cəmiyyətin əsas xüsusiyyətlərindən biri budur ki, insana bunu İnsanın ehtiyaclarını süni şəkildə artırır. İstehsal olunan məhsulat tələbin artması üçün yalancı ehtiyaclar insanlara qəbul etdirilir. Bu, bugün aktual bir məsələdir. İnsanları bir rəqabət mühitinə salırlar. Bunu necə eləyə bilərlər? İnsana təlqin edirlər ki, sənin nələrəsə ehtiyacın var. Bunu reklam vasitəsilə edirlər, müxtəlif vasitələrlə bunu yaradırlar insanda. Və bu, iqtisadi siyasətin dünyada tərkib hissəsidir. İqtisadi siyasət bunun üzərindədir. Bu, istehlakçı cəmiyyətdir və bu cəmiyyətin özünə məxsus da dəyərlər sistemi formalaşır. O dəyərlər sistemi tamamilə ehtiyaclar, izafi ehtiyaclar istehlak məntiqi üzərində qurulur. Məsələn, bu qədər insanların kredit götürməsi, kreditlə yüklənməsi, qonşudan geri qalma prinsipi ilə yaşaması, hamısı izafi, lazımsız ehtiyaclardan yaranır. İnsan ağır-ağır maliyyə vəsaitləri ilə yüklənməyə məcbur olur ki, o xəyali ehtiyaclarını əslində ehtiyac olmayan, ona ehtiyac kimi təqdim edilən məsələləri ödəmək üçün, təmin etmək üçün. Dəb tez-tez ehtiyacı dəyişir, dəb tez-tez yenilənir həmin bu moda dediyimiz dəb. Dəbə əsasən yaşamaq özü həmin o izafi ehtiyaclardır. Bir şey, bir məsələn geyim, bir məhsul, hər hansı bir vasitədən danışıram, fiziki baxımdan köhnəlməmiş, mənəvi baxımdan köhnəlir. Bu hamısı süni ehtiyaclardır. Mütəmadi olaraq sürətlə yenilənir və gözdən düşür. İnsan özünün digər yeni bir məhsula ehtiyaclı olduğunu düşünür, bu ona təlqin edilir və belə bir rəqabət mühiti yaranır ki, lazımsız ehtiyaclar əsasında insanlar bir-birindən rəqabətə girir. Bu cəmiyyət aslı cəmiyyətdir, azad cəmiyyət deyil. Qərbin dünyaya təqdim etdiyi bir cəmiyyət modelidir, sistemdir. Burada əsas məqsəd istehlakdır. Qalan şey hər şey ona vasitədir. Və belə bir cəmiyyət kütləşir istər-istəməz. Və onu manipulyasiya eləmək asan olur. Bəzən deyirlər, qərbdə azadlıq var. Azadlıq var, amma hansı cəmiyyət? Bəzən elə bir, keçən dəfə dedi, bir insanı ölü vəziyyətinə qoyarsan, hey olmaz tərpənməyə, sonra deyirsən, sən azadsan, hara istəyirsən hərəkət elə. Mənəvi baxımdan heysiz, halsız, gücdən düşmüş potensialını ən lazımsız şeylərə sərf eləyən cəmiyyətə azadlıq verəndə mənası nə olur ki? Bu azadlığın onun nə faydası olacaq onun üçün, nə xeyri olacaq? Bir çox qərb ölkələrində bu məqsədli şəkildə edilir. İqtisadi məqsədlər üçün edilir. Mən bir yerdə oxumuşdum, deyir, çox intellektual insan alıcıya çevrilmir. Alıcı olmur və iqtisadi maraqlara zidd insanların çoxunun intellektual olması. Onu paltar yuyan maşın, avtomobilin markası, telefonun markası düşündürmür intellektual insanı. Orada özü yazır, özləri qeyd edir.
Deyir, onların əvəzində o Shakespeare-lə maraqlanır, Mozart-lə maraqlanır, Beethoven-lə maraqlanır və bu iqtisadi maraqlara ziddir. Bundan iqtisadiyyat ziyan çəkir. Amma insan o süni ehtiyacların yaratdığı rəqabət mühitinə düşəndə hər dəfə telefonun markasını dəyişməyi, hər dəfə yeni hansısa bir məhsul istehsal olunduğunda ona almağa can atması bu üzünə yaradır texniki vasitələrlə təchiz olunmuş kütbeyin insan kütləsi. Bu kütbeyin insan kütləsini ancaq istehlak maraqlandırır, ancaq ehtiyaclarının təmin olunması maraqlandırır. Bir çox dünya ölkələrində vəziyyət belədir. Bu, müasir cəmiyyətin xüsusiyyətidir. Ehtiyaclar şişirdilir, artırılır. Lazım olmayan bir şey zəruri həyata ehtiyac kimi təqdim olunur, qəbul edilir. Və bundan çox, yəni mənəvi aşınmanın əsas səbəblərindən biri də budur. Dəyərlər sistemi çökür belə cəmiyyətdə. Rəqabətin mövzusu belə şeylər olduqda mənəviyyat arxa plana keçir. İnsanlıq arxa plana keçir. İnsan yaşayışından zövq ala bilmir. Başını itirir öz ehtiyaclar arasında. Özünü, kimliyini əldən verir. Bu bir elmi mühazirə deyil, vaxt yoxdur bunun üzərində deyənməğa, amma burada bu mövzu üzərində işləyən yəqin ki, insanlar var, ziyalılar, savadlı gənclər var ki, bu haqda məlumatlıdırlar. Mən xütbənin böyük hissəsini sərf eləyə bilmirəm bu kimi məsələlərə, çünki xütbə həm də bir mənəvi yükü olan, eyni zamanda mən düşünürəm ki, ən böyük mənəvi yükü olan məsələlərdən biridir, amma hər bir halda uzun uzadı vaxt ayıra bilmirəm bunun üçün. Sistem insana süni ehtiyaclar təlqin edir. İnsan ehtiyaclarının əsirinə çevrilir və kütləşir və o kütbeyin kütləni idarə eləmək asan olur. Bu, dünyanın qlobal sistemin ən başlıca xüsusiyyətlərindən biridir. Dünyanın qlobal iqtisadi sisteminin mahiyyəti, yəni deyirəm, bütün bu bank sisteminin kreditlərlə yüklənməyin nəticəsi, səbəbi əsasən budur. İnsanlar heç də həmişə zəruri ehtiyaclar üçün ağır o kreditlərlə yüklənmirlər. Çox zaman xəyali onlara təlqin edilən ehtiyaclara görə onu özünə bir zəruri bir tələb kimi qəbul edirlər və bu bütün bunlar insanların, fərdlərin mənəvi aşınması ilə nəticələnir. İnsan gərək ehtiyaclarını azaltsın. Əleyhissalam bu xütbədə bunu buyurur. Keçmişdə də iş adamı obrazı belə idi ki, bir məsələn tacirin, belə idi ki, o insan minimum ehtiyacla yaşayırdı, yəni ehtiyaclarını minimum endirirdi. Görürsün, məsrəfdə çox israfa yol vermirdi. Bunu biz xəstliyi kimi qəbul edirik, amma xəstliyi deyil. Bu işdə uğur qazanmanın əsas şərtlərindən biridir. Uğurlu iş adamları o adamlar olub ki, belə deyək, öz şəxsi ehtiyaclarını azaldıblar. Buna biz xəsisliyi deyirik, bu tamamilə, onlar da dincəlib, amma onu bir proqram əsasında eləyib. Hər yerdə geçsin, yesin, içsin, geyiminə, hər şeyə sərf eləsin, belə olmayıb. Biraz öz zəruri ehtiyaclarını azaldan insanlar, arzularını azaldan insanlar uğurlu iş adamı olublar. Həmişə belə olub. Bu bir qaydadır. Yenə deyirəm, bunu bəziləri xəstli kimi başa düşüb. Ola bilər ki, onların içində xəstli olanlar da var. Amma işdə uğur qazanmanın yollarından biri budur ki, öz ehtiyacları azaldasan. Samballı, ağıllı, uğur qazanmış iş adamlarında bu xüsusiyyət olub tarixən. Bunun həm iqtisadi təsirləri var, bunun həm ictimai təsirləri var, bunun fərdi təsirləri var, gözü toxluq, ehtiyacın azlığı. İnsanın beyni çox yüklərdən azad olur arzular az olanda. Beyin çox yüklənmir. Beyin azad olanda beynin yaradıcılıq qabiliyyəti artır. Beyin haçalanmır. Arzu çox olduqda beynin düşüncə 100 yerə bölünür. O arzulara çatmaq üçün təlaş edir və zəifləyir, gücdən düşür. Yaradıcılıq qabiliyyəti artmaq üçün arzulardan beyni azad eləyəsən gərək.
beyin arzularla yükləndiyində lazımı şeylər haqda düşünmək fürsətini itirir. Başa düşürsünüz də, yəni məsələ çox bir qədər də sadədir. Niyə görə bizdə deyir, alim gərək zahid olsun? Alim insanların etimad etdiyi adam dünyapərəst olmasın, hətta təqlidin şərtlərində də bu var. Zahid olsun ona görə ki, əvvəla zahid o adam deyilə kəsib yaşayır. Zahid o adam ki, arzular azdır. Çox şeylər arzulamır, çox xəyallar qurmur. Zahid olduqda alim əvvəla düşüncəsi itilənir, itiləşir. Daha çox yaradıcı düşünür, elmdə uğur qazanır. Mən deyərdim ki, zöhd təkcə din alimlərinin xüsusiyyəti olmamalıdır. Ümumiyyətlə, yadınızda deyəndə biz universitet oxumuşuq, məktəb oxumuşuq. Gözü tox müəllimlər var idi ki, görürsən, məsələn, aza qane olurdular, onlar daha yüksək səviyyəli elmə sahib idilər. Bunu biz görmüşük həyatda. Ümumiyyətlə, elmdə alimin hər hansı sahədə alimdirsə, elm fədakarıdırsa, çox arzuları olan adamdan elm fədakarı olmaz. Elmdə bu nəsə əldə edə bilməz. Yaradıcı düşüncədə ola bilməz. Bu əsas xüsusiyyətlərdən biridir. Elmdə uğur qazanmaq üçün gərək ehtiyacları azaldasan. Eyni zamanda alimin zahid olması həm də ona görə vacibdir ki, ehtiyacı az olan adam ədalətli olur. Çünki ehtiyaclar düşüncəyə təsir göstərir. Arzular, mənfəət, xəyal, bunlar hamısı düşüncəni öz əsarəti altına alır. Yadınızda da bu yaxında danışdım. Müçtəhid imiş, adını unutmuşam, ya heç adını yazmamışlar deyəsən. Deyir, suyun nəcasət qəbul eləmə hökmləri var da şəriətdə. Su nə zaman nəcis olur, necə olur? Quyu haqqında, risalələrdə var, quyuya nə qədər nəcis düşsə, nəcis olur filan deyir. Bu məsələləri araşdıranda bu fətvanı yazır ki, bu nəcasət qəbul eləmir quyu məsələn. Sonra deyir ki, həyətimdə quyu var, deyir o quyunu örtün, ondan istifadə mümkün olmasın, mən fətvama yenidən baxım. Bu qədər ehtiyat, yəni birdən mənim şəxsi mənfəətim səbəb olar ki, fətvama sirayət eləyər bu məsələ. Ki, mən istəyərəm ki, nəcis qəbul eləməsin ki, rahat o sudan istifadə edeyim. Gərək həyətimdə olmasın ki, bu qədər zöhd tələb eləyir. Yəni, özünü hesaba çəkmək üçün deyil, təzdən elə araşdırır, yenə eyni nəticəyə gəlir. Bəlkə də bu qırağdan qəribə görünür, amma elmin ən başlıca şərti zahidliyidir. Zahidliyi nədir? Arzuların az olmağı, mənəvi azadlıq.